Son zamanlar mətbuatın üzərinə gələn baskılar bir çox saytın sıradan çıxarılması və bloklanması halları baş verir. Paytaxt sakinlərindən soruşduq, sizcə ölkədə mətbuat azadlığı varmı? İzləyək. Xeyr, qətiyyən yox. Onun niyəni məndən niyə soruşursunuz? Bəs niyə yoxdur? Niyəni başqa adamdan soruşmaq lazımdır, niyə yoxdur? Kimdən soruşa bilərik? Siz onu əlaqədar orqanlardan soruşmaq lazımdır. Əlaqədar. Biz ilk olaraq bilməliyik ki, siz... Bu, özünüz də yaxşı bilirsiniz ki, bu siyasət harada formalaşır? O formalaşır orada. Açıq mən mətbuatla maraqlanmıram. Yəni, elə. Xeyr. Mən görəm də, həqiqətən deyil. Sizcə Azərbaycanda mətbuat azaddır mı? Məncə yox. Azərbaycanda mətbuat azaddır? Bilmirəm, mənim başa düşmür. Heç nə. Xeyr. Dövlət müəyyən qədər qadağalar qoyur məncə. Mətbuat azaddır. Xeyr. Niyə? Bəllidir də. Nəyi bəllidir? Hər şey bir ağızdan çıxır, bir informasiya ilə olur. Burada nə olacaq ki, nə? Azərbaycanda mətbuat azaddır. Mətbuat? Yox, azad deyil, təbii ki. Bəzi şeylər var ki, azad hərəkət edə bilmirlər də.